Meryem İlyasvili. Buyursun Meryem Hanım. Hoş gelmişsiniz. Bəli, siz güllərlə geldiniz. Biz de elbette ki, əli boş sizi karşılamırıq. Bizim de burada güzel güllərimiz var. Ben istedim ki, bu güzel güllər de güzel hanımları olsun. Ay, buyurun Meryem Hanım, buyurun Aysel Hanım. Ay. Yeri gelmişken bu güzel güllərə gördü. Axıcəmi minnətdarım bildirmek istedim. Çok sağ olun. Necə siz güzel hanımlar? Mən bildiyimə görə Meryem Hanım biraz çətinlik çəkir danışıqda. Ancak gürcəcə danışa bilir, hə? Ama Aysel köməkçi. Aysel xanım, hoş gelmişsiniz. Teşekkürler. Necəsiniz? Yaxşı, çok sağ olun. Demek ki siz Gürcistan'da yaşayırsınız. Bəli. Ama Azerbaycanlısınız. Sizi bayağı da demək olar, elə niyə? Yani ki orada doğulmuşuq da 7-ci əsilimiz de orada anadan olub. Orada anadan olmuşsunuz. Yani ki çok
çox göbək. Köhnə, kökdən, Gürcistanlıyıq da belə deyək. Gürcistanlısınız. Amma Gürcü qızlarına oxşuyursunuz. Çox adam onundur, bəli. Gürcü qızlarına oxşuyursunuz. Yəqin suyundan da oranır. Ola bilər. Ola bilər. Gəlin tanış olaq. Məryəm xanım danışa bilmədiyinə görə Azərbaycanca. Gəlin biraz tanış eləyək Məryəm xanımla bizi, tamaşaçılarımızı. Bəli. Məryəm, tuş eləbəc, arad günə şəni tavi. Təşəkkür edirəm dəvətinizə görə, mən Mariyam Eliyaşvili, 19 yaşındayım və Gürcistanda fəaliyyət göstərirəm. Fəaliyyət göstərir. 19 yaşındadır, maşallah, amma gözəl səsi var. Neçə ildir bu peşə ilə məşğul oldu? Necə eləyəm, sakmitarisa qalıb olu. Səmi lisəsəqdən vəri, roqort suiti, tümca popularıva, mumibova ərtərtməsi müqərəm, saxıcda bitirən əxlər tur, tromelit suqoşə və sülə studiyaşı, daxılabit xutic listin, maz şəmdəki dəyicqo çəmi zərmədəbəbi. Amma sənəvə var universitet, Tavispali universitetiz studenti. Bir şey anladım ki, yüksək studiyyətində. Yaşından artıq mahnı ilə məşğuldur, amma ən çox böyük popülarlıq 15 yaşında bu mahnı sizə ifa elədi, mahnı ilə popülar oldu və 15-20 milyona yaxın izləyicisi var, diləmciləri var. Ay, maşallah, 15-20 milyona yaxın. Həm YouTube səhifəsində izləyiciləri çoxdur, hə? Bəli. 15 yaşından, artıq 4 ildir səhnədəsiniz. Bəli. Yəqin başa düşdürdün məni, hə, Məryəm xanım? Və otxicəliyə rəti sənəzə xərt, profesional olur sənəzə. Deyək, otxicəliyə rəti sənəzə xərt. Aysəyə xanım, bəs siz? Mən 11 ilə, mən bir əsə, yəni ki, kariyeram belə çox dəyişikdir, hər sferalarda olmuşam. Yəni ki, müğənnilikdən başqa mən rəqqasəliklə məşğul olmuşdum və Tiflis gözəli seçilmişəm 2009-cu ildə. Ay, nə gözəl. Yəni, modelliklə məşğul olurdum, sonra isə, yəni, rəqslə və artıq sonra qərara gəldim ki, müğənnilikdən məşğul olmalıyam. Uşaq Eurovision-u təmsil elədim, Gürcistanın 3-cü yerin qalibi oldum, beləcə də Turk Vision 2014-cü ilin, yəni, Gürcistan təmsilcisi. Ayla Şiriyevə nə getmişdiniz və Aylanı burada salamlayıram. Ayla mənim çox yaxın rəfiqəmin bacısı qızıdır. Odur ki, Ayla ilə də getmişdiniz duet olaraq. Orada yaşayan, Gürcistanda yaşayan Azərbaycanı təmsil edirsiniz, elə deyirmi? Bəli, bəli. Və hal-hazırda yəni bitirirəm, mən də 23 yaşında artıq bugün oldum, ad günümdür. Ay, nə yaxşı, təbrik edirik. Və yəni ki, bu il bitirirəm universitetimi, Qaradəniz Universitetinə siyasət üzrə. Hətta siyasət üzrə? Maşallah, çox belə maraqlısınız. Yəni ki, həm modelli, həm gözəllik müsahibəqəsi, həm aktrisa. Kədər Əliyev adına teatrda, yəni ki, fəaliyyət göstərirəm aktrisa kimi. Rusayi teatrında, harada teatrda? Heydər Əliyev adına, Peşəkar dram teatrında. Azərbaycan teatrı var orada, həm aktrisa kimi də işləyirsiniz. Ay, maşallah, hal olsun, hiç çatdırırsınızlar, Aysel? Çatdırırıq, belə daha yaxşıdır. Yəni, bir sayəyə də insan bezir, nə qədər çox olsa, o qədər daha maraqlıdır. Bəs Məryəmlə necə tanış olmuşsunuz, onun haqqını danışacaq. Məryəm istəyirsə danışsın, siz də... Roqor Qavitsanin törətməlidir, şəndə Məryəmlə o. Çvəni qatsınaba muxta daxılı bir tərti twistin, rodəsəc Qavikət, rom məsxonu səbət ardəvoda Heydar Aliyevis darbaşı, Səxəmcəfo darbaşı, Səsəxiləşi, sədəc dami qavşir da məqlət çvəni ulamazəsi də usaqvarləsi yaysa da mən mitxlarım dardəvoda kartuli kulturist qəyəbi da ərtərt monəcilət tusurulu iknəmə da məvqopili qavi səkartılı sarmayət gəlid. Sonra dəməşin Qavitsanin tərtməlidir. Aysənin artıq bir aydı tanışıq, yəni o qədər də yoxdur, müğənniliklə yaxınlığımız bir aydı ki başladı, ona kimi sadəcə konsertlərdə salamımız var idi. Yəni bu, Heydər Əliyev sarayında olan konsert bizi birləşdirdi belə deyə, yəni məşqlər hər gün birlikdə olurdu və yəni ki, belə daha yaxın kontakt oldu, birbirimizə artıq yaxın bir rəfi gəyik. Bəli. Və konsertlə bağlı istəyərdim, soruşam, Aysel xanım, sizlə soruşaq, nə konsert idi, buyurun, nə ilə bağlı idi? Heydər Əliyev sarayında 27-sində yanvarın keçdi Gürcistanın Sehirli Ritmləri adlı bir konsert. Mən, Məryəm xanım, Qiya Nikoladze ifa edirdi. Qiya, yəni Nikoladze çox məşhur əməktar artistdir Gürcistanda və Anar Əskerov Gürcistanda yaşayan Azərbaycanlı, yəni dördümüz ifa edirdi. Gözəl bir konsert proqramı oldu. Yəni ki, bu sadəcə konsert olmadı, belə deyək, tamaşa kimi bir konsert oldu. Pastanovka kimi oldu, teatralizovanı. Hər öz sayəsində mən Bastoçni stildə, Gürcü dilində Məryəm, amma hər kəs Gürcü dilində oxudu. Gürcü dilində oxudu. Elə bir İstəyək ki, ondan sonra davam edəyərik. Buyurun, Aysel xanım.
Teşekkürler. Ben de her şey başa düştüm. O bana bakıp ne deyirdiniz onu anlamadım. Yani orada sözün mənası. Bu mahnı Molla Vagif Pənaxa Gürcülər həsr ediblər. Gürcüstan Azərbaycan dostluğuna həsr olunan bir mahnıdır. Bizim bəstəkarımız Vaja Zaraşvili bunu Gürcüstan Azərbaycanlı xanıma həsr elədi. Azərbaycanlı xanıma həsr eləyib. Ona görə də deyir orada sözdə ki, əgər deyir bizimdir dostdur, Azərbaycandır, xanımıdır, əgər də istəyirsədir bizim qapımızı döyə gəlsin deyir içəridə. Əldir vurma, qoy girsin, çünki o bizim bacımız, qardaşımızdır. Ona görə. Amma sizə həsr edir bunu. Təşəkkür edirik. İndi nə bildiyimə görə ikiniz də populyarsınız Gürcüstanda. Kifayət qədər populyarsınız. Və elə deyil mi? Hə? Mariyam xanım. Popular olub, bir xarta orayı və səqət vələşir. Aha. Popular olmaq üçün, bax, mənim üçün çox maraqlıdır. Hansı keyfiyyətlər malik olmalı lazım, Ayisəyil xanım? Həm sizdən soruşum, həm də Mariyam xanımla. Keyfiyyət deyəndə necə? Yəni ki, bax, bir insan popular olmağı üçün nə önəmli, hansı kriteriyalar olmalıdır? Səs, gözəllik və s. Yəni, ilk öncə səsdir, əlbəttə ki, müğənnisən. İkinci, gözəllikdən də çox asılıdır, artistlik olmalıdır. Yəni ki, bəzilərdə səs ola bilər, amma o dərəcədə artistliyi yoxdur. Elə bir ki, insan radioya dinləyir. Amma elə insanlar vardır, kim ki, səsi yoxdur, amma elə artistlik bacarır ki, yəni ki, uşa pakrivayət öz, elə deyək, bacarıqlarını, uşa artistliklə insanını sevinir, sevilir. Sevilir. Məriyam xanımdan soruşaq ki, bax, o necə fikirləşir ki, əsli star, sənət adamı necə olmalıdır? Nəbdəri, snobilim, anmam qərəliro qalxdı, rəqqələtə rümə bir yəri, səcəro. Kəmi qamut dillə birdən Zobadat. Իրվալ հրկշի չեմ իտխորը բիտան կամում դինարը վիտկու իմ մեսրով մե դագիգմիլի արմ կոնդա, արձ գեգմեշի արմ կոնդա գողշմ տխոյաշիմ սամում ալոդրով խողոդամ խողոդմում գրելի կաղխտավությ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  իկոն մակսիմալ ուրատ, ինպորմիր է բուլի, մակսիմալ ուրատ կանատլեպա միղ է բուլի, մե մակալթա ձարյան դա մեղ մարա, ամգվալովերշի մուսիկալ ուրի կանատլեպա, մակս փորդեպ յանոց կանխրիտ միղ է բուլի, ասև է կլասիկ ուրի կանատլեպա, կլասիկ ուրսի մղերևսած մղերոդի, խոլովերի շեմ դե գուկո այդ ապրիվատ մոտի սակութար թավզ է ունդայի մուշավ ավուցիլեպլատ, դա միզնիսկ են իսրապոտ է, ավուցիլեպլատ իմիսկ են ռած ավուցիլեպլատ գինդա, դա խոլովերի գամովա։
O kadar danışmam. Maşallah, ayrıca maşallah, benim haberim. Yani öz hayatından demek istiyor ki, yani hiç düşündüğü kadar değildi. Yani düşünmürdü ki, popüler bir olacaktı. Yani birdenbire oldu, bir mahnı maması yüklemişti internette. Ondan da sonra böyle... Anası. Bəli, ondan sonra böyle popüler oldu. Ve yani ki, çok yaxşı bir tələbəydimdir. Qızıl medal hətta bitirdim məktəbi ve biznes administrasiyada oxuyor. Paralelinde de yani ki, öz üzerinde yani bir müğənni işləməlidir. Yani ki, yüz günün qabağında, yani ki, elbette ki, musiqi təhsilində olmalıdır. Fortepiano təhsili var hanımın ve klasik mahnılarda, yani vokalini bir mahnılarda ifa edirdi. Soruşmak istedim Məryəm xanımla, Azərbaycan müğənniləri kimlərsi tanıyır mı, kimlərsi dinleyir mi? Azərbaycan elimi müğənnilə bir də bilməz, o İslamda, o Moğismen ya bilmə. Konkret olad mumgarlı bir sahilde de bir yer vici, mati sahilde gari tümse, zogada zelian mumcun, Azerbaycan ulusu mumgarabi, tu kay nasyonal olur, kültür ulusu mumgarabi de, halk ulusu mumgarabi, romlusat memkani, tu arzuda bir muğam süt odeven, zelian mumcun, sta mindarım met nel nel şey bir sağlı, imtabram, rağat mumgarab kavşir şey, çünten halk ulusu mumgarab şey, tes meyliz mebi çakoyabi, çünten az kamoyi gane, bade şeyizle ba, rabit kamı merdi ödesu nakhod. Elbette ki, mən demək istəyirəm ki, yani ki istəyirəm gələcəkdə muğam örgənimdir. Muğam çünki Gürcistana birisi yaxınlıqla bənzir, budur, melizmalar. Onun için de mən düşünürəm ki, yani ki bu bir yani iki dostluq arasında bir kultura, mədəniyyət bir-birimizinki bilməli və müğənniləri tanımır, amma dedi ki, yani dinləyirəm, çox sevirəm dedi. Ən çox da muğam sevirəm. Aha. Maraq oldu, ama mesela ben fikirləşərdim ki yani insan hansı bir ülkeye gedirsə mütləq onun hansı bir yani ki indi əvvəlki zamanə deyil mesela indi çeyizlere baxmaq lazım deyil, YouTube'da her bir şey tapmaq olar, elə deyil mi? Bəli. Ano me esa pikrobes romeli xatko anashro midi xaro albatta utsire blato viqatsa simam gerlit ona da interesdə da onda ena xotsina ano. Ամ շեմ տխովաշի չույն կարտուլի կուլտուրիս դղեյը բիտարդը բոտակ, դա չույն գյովալ է բոտարըմ խողդամ խողոտ կարտուլիս իմ գարեպի շեկվեսրուլ է բինա, դրոցիմ դինատ պատարա իղորոմ պիզիկրոտ վեր մովասրեպտից heç kəsin deyiləm. Mən hər ölkədə bir yani ki, insan olaraq yox, sadəcə öz mədəni, özünə uyğun bir belə deyə, tradisional kulturun mahnılarına görə yani sevirəm. Ona görə də Azərbaycanı belə qəbul elədim. Xalq muğam olaraqdır və onu çox sevirəm. Maraq oldu. Bəs siz Aysel xanım? Mən də eyni yani fikirdəyəm. Muğam əlbəttə ki, yani estradada və s. Yani ki, mən muğamı dinləyirsiniz, sevirsiniz, elə deyil mi? Muğam da estradada, amma baxmır yani ölkəyə. Ola bilər Çin, ola bilər İndisk, yani ki, fərqi yoxdur. Amma yani mən bunu heç bir şey görə demir, sadəcə bir ölkə gəlir, mənim üçün maraqlı da bu mədəniyyəti, bunun teatrları nə isə maraqlı olardı. Çünki həm də bu üstünlükdür. Elə deyil, bu həm də bir üstünlükdür. Tutalım, hansı bir ölkəyə gəlirsənsə, onun bir iki müğənnisi adını çəkən odur, hər kəs baxır, yəni, hədə ki, gəlirsən, heç kəsi biraz... Ama əsas odur ki, muğamı dinləyirsiniz. Dostlarımız vardı, çox müğənnilər. Burada dostlar, qardaşlar, bacılar vardılar. Yəni ki, onlar da dost kimi, qardaş kimi qəbul edirik, onları sənəskar kimi. Bəli. Mən də istəyərdim ki, bax, amma bizdə də bir görüntülər var. Gəlin bir görüntüləri izləyək. Biz bunları, bax, YouTube-dan tapmışıq. Yəni ki, aha, əldə eləmişik. Burada neçə yaşınız var? Mənim necə hesab edək?
Ես երդից լիսին գադաղեբուլի եմ, էխլավար ծխամետիս, այն տրամետիս։ 18 աշն ալանը, բիր իլ ավել։ Բիր իլ ավել, բու ու մանըդիս, պոպուլյարլը գետրեն մելի եմա։ Բուրդա դա իվա էտտի մահնա։ Բու ու մանըդ պոպուլյարլը գետրեն, YouTube səhifəsindən tapdıq, yəni biləsiniz. Aysel xanım, nə planlarınız var, nə istəyirləriniz var? Bax, sizdə təhsiliniz yoxdur, musiqili deyilmə? Mən 7 ilə ki, əlbəttə fortepiano bitirmişəm və məşhur bəstəkarımızda vokal dərsi almışam. Aha, Gürcüstanda. Bəli, bəli. Davam eləmək fikriniz var, yoxsa artıq başqa bir təhsiliniz var da, təhsil alırsınız? Mən politologiya artıq bitirəm və düşünürəm ki, magistraturada siyasətlə davam edəcəm. Məryəmdən soruşmaq istəyirəm, siz Bakıda yəqin çox olmuşsunuz, elə deyilmi, yoxsa? Yəni ki, demək olardı, yəni ki... Gəlib gedirdiniz. Çəkilişdərdi, studiyada, burada, yəni, mahnılarımı burada düzəldirəm. Burada düzəldirsiniz, neçə ildə? Amma orada doğulmuşsunuz, amma bura gəlib getmişsiniz, yoxsa... Gəlib getmişsiniz də, elə deyil? Arada bəli, gedib gəlir, yəni işlə əlaqədər. İşlə əlaqədər olaraq. Bəs Məriyəm neçənci dəfədir Bakıda da? İlk dəfə gəldi. İlk dəfədir. Necədir, bəyəndi mi Azərbaycanı Bakıda? Məqədən Azərbaycanı. Ձալիան մումեցոնա, սխատաշորից պիրվել ատու առակտա, մինդարում կիտա բորջոր չամովիտ է, ռատքմամում դա առամարդոմ սկավսիտի պսխոնից եվ վիճատարդես դա ամիտոմ, առամիտ իսետաց վեծույ ոխշիրատ, թումցա ձալիան մոխարո Իրոլ ռկշի մոմեցոնա բունեպա, մոմեցոնա խալխի, ձալեն մոմցո խարդ-խարդ, ձալեն մեկովրուլ էբի, մխիարուլ էբի, ոզիտի ուր էբի, դա տկենի գիմիլիանի գանցխովից չվենց մեծ պիրատաստա ակ սակարտոլբեն չամոսուլ խալխսած, ձալեն Mən Azərbaycanda ilk kəs olduğuma görə çox böyük, gözəl bir əhval-ruhiyyə ilə gedirəm. Çünki bura Azərbaycanlıları mən çox sevdim, çox dost sevən, qonaq pərvərdilər, çox pozitiv bir aura gəlir onlardan. Və istəyirəm ki, tez-tez, yəni belə bir mədəni bir kulturni festivallar tez-tez olsun, biz də gələk, iştirak edək və beləcə də gəzi üçün də çox böyük məmuniyyətlə gəlmək istəyirəm. Aysel xanım, çox sağ olun gəldiyinizə görə. Məryəm xanım, sizə də minnətdarım gəldiyinizə görə. Çox sağ olun. İnşallah Azərbaycanda sizi tez-tez görək. Doğrudan da biz sevinirik ki, bax, siz bizim həm yerlimiz, siz Gürcüstanda yaşasanız da bizimkisiniz. Əlbəttə ki, biz, yəni bizim borcumuzdur. Bütün dünya Azərbaycanlarını salamlayıram və eşq olsun onlara. Yəni bizim borcumuzdur, yetərincə kimin nə bacarığı var, öz millətini, öz vətənini təmsil etsin. Çox sağ olun və Məryəm xanımın ifasını biz verilişimizi bugün yekunlaşdırırıq. İnanıram ki, əstəmaşıqçılarımız verilişimiz ürəyinizcə oldu. İnşallah yenidən görüşmək ümidi ilə. Buyurun Məryəm xanım. Simqara.